alıncı hissə. Zenfira. Cəhrayı rəngli tüllü abajur. Eləcə də divar kağızları bir-birini tamamlayırdı. Pəncərədən günəş bətk vurur. Bu rəngləri bir qədər də parıldatırdı. Ətir qoxulu yup yumşaq yataqda arxası üstəzənmişdi. Gecə əyləncə mərkəzindən çıxandan sonra qaçara xalda nəyə görəsə düz metroyə cən getmiş. Hətta stansiyanın içinə də girmiş. Sonra metroda indi gediş haqqının neçə olması Necə ödənilməsi barədə anlaşıb elə olmadığı üçün duruxub qalmış. Cibindəki ən xırda pulun 50 lik əskinas olmasında fərqinə varıb, axırıncı dəfə bəlkə də tələbəliyində girdiyi metronu təlik etmişdi. Yol kənarında dayanan taksilərdən birinə əyləşib, ev ünvanını söyləmiş. Taksi hərəkətə başlayandan az sonra Nazlı ilə üz-üzə gəlmək istəmədiyini anlayıb, sürücüyə marşrutu dəyişməyə tapşırmışdı. "Əncə baxın, sonra da Aytənin ünvanı" demişdi. Aytən görə xəbərsiz ətərsiz getdiyindən qız onu görcək donuq qalmış. Sonra elə qapının ağzındacə üstünə atılmışdı. Aytən onu yedirib içirtmiş, çimdirmiş. Sevişməyə həvəssiz olduğunu görüb gecə də yanına girməmiş. Tək yatmasını təmin etmişdi. İndi oyanmışdı. Suşrılsa səsi eşidirdi. Aytənin çimdiyini, yaxud ev təmizlədiyini, yaxud qabqacaq yüdəyəndə təxmin etməyə çalışırdı. Aytənlə 3 il öncə bir korporativ gecədə tanış olmuşdu. Bu hündür boy, şohqamətli, sarışın qız ilk baxışdan ürəyinə yatmışdı. Özünü saxlaya bilməmiş. Eldən ayıbdır. Əşidəndən belə nə deyər kimi standartlara məhəl belə qoymadan astaça köməkçisinin qulağına pıçıldamışdı ki, qızın kim olduğunu və koordinatlarını öyrənsin. Rəqs edəndə sanki quş kimi qanad açan, sinəsi açıq Uzun qara geyimdə çox şahana görünən Aytənə məclis boyu ağzaçıq tamaşa etmiş. Dəmir sinidə şampan şərəbi paylayan ofisiantdan bir bokal şampan götürüb Aytənə təklif edib. Qız məmnuniyyətlə bəkalı götürmüş. Ona gülümseyərək dodağına toxundurmuşdu. O ən etibar etdiyi dostlarla sırf kişi məclislərindən sonra bəzən qadınla görüşmək tələbatını ödəmək üçün ara-sıra yüngül əxlaqlı qadınlarla görüşərdi. Xarici ezamiyyətlər zamanı da mütləq fürsətdən yararlanıb dişini dəyişməyin qeydinə qalardı. Amma heç ağlına gəlməzdiki, kiməsə bu yaşında təzədən könül verə biləcək, sevib-seviləcək. Nazlı ilə münasibətləri yaş ötdükcə sadəcə eyni mənzildə yaşayan iki tanışın münasibətləri səviyyəsinə çatmışdı. Yataqlarının ayrı olması bir yana, quru sərruri danışıqlardan başqa, demək onlar heç intesiyətləri yox idi. Ona elə gəlirdi, Nazlı get-gedə robotlaşır. Əilə qayğılarından, bişir düşür və alış-verişdən başqa daha qadını heç nəyə qadir deyil. Zaman-zaman Nazlanın kilosunu kəllə zərxa qaldırması, ağarmış saçlarına bir dəfə rəng verəndə beş dəfə də vurmaması, üzündə qırıqların meydana gəlməsi hər şey onu tiksindirirdi. Həyat yoldaşından ayırmağa çalışırdı. Həyat yoldaşının şəkər xəstəliyi isə aralarındakı sərhədi daha da keçilməz etmiş, onları daha da yadlaşdırmışdı. Belə bir vaxtda Aytən sanki bəxti qızıl nemçədə ona peşqəş etmişdi. İlk zəngində nişanlısı olduğunu söyləyən Aytən qəti olaraq ona raddət sədə, mütəmadi aldığı gül dəstələri, böyük-kiçik hədiyyələr hesabına yumşalmışdı. Aytən üçün bir hal Allahp dəli divan idi. Qısqançlıq xəstəliyinə tutulmuşdu. Elə bilirdi Aytən aralarındakı 21 yaşlıq fərqə görə gizlində öz taytuşları ilə görüşür. Ona xəyanət edir. Bu mənzili də sürdüyi toyota yaris avtomobilini də aitənə o hədiyyət etmişdi münasibətlərini qızın valideynləri də bilirdilər ilk dəfəsində haykı almış sonradan ağır maddi vəziyyətlərin müqabilində qızlarının imkanlı bir məmurlə sevişməsinə göz yummağa qərarlaşdırmışdılar halbuki o özü mental xüsusiyyətləri istinadən bu xəbərsizməyə görə qızın valideynlərindən daha kəskin reaksiya söz söhbətin böyüməsi ailəsində və işdə problemlər. Hətta qan tökülməsinə də gedib çıxan rüşvayçılıq gözlədiyindən söhbətin faş olmasından bəc qorxuya düşmüşdü. Amma vəziyyətin bu xoş məcraya yönəlməsinə çox sevinmiş. Aytənin atasına nazirlikdə babat işlə təmin etmişdi. Vaxtaşırı sürücüsü ilə qıza göndərdiyi konvert məbləğinin bir hissəsi də ata ilə anaya çatırdı. Aytən onunla 29 yaşınadək görüşəcəyini 29 yaşında isə ayrılıb ailə həyatı quracağını razılaşdırmışdı. Amma o özlüyündə bu izdivacın nə qədər ki yaşayır, o qədər davam edəcəyini, heç bir vədçilə qızı buraxmayacağını qərarlaşdırmışdı. Kəbin söhbətini də buna görə düşünmüşdü. Canım oyanıb, ürəyim oyanıb. Aytən yaxaçı açıq xalatda yaxınlaşıb onun alnını öpdü. Üstündə xırda qırmızı gülləri olan xalat Aytəni daha da gözəlləşdirmişdi. Kosmetikalı olanda can alırdı. Amma indi bəzəksiz, düzəksiz də gözəl idi. Mələyi xatırladırdı. O Aytən üçün ilk idi. Ətrafında fırlanan sırtıq oğlanları bacardığıcə rədd edən. Nişanlıyam söyləyib nişanlı olmadığı halda nişan üzüyü gəzdirən Aytən onun sevgilisi olmaq təklifinin qarşısında heç də durxub qalmamış. Avropada təhsil almışdı deyə, məs Avropa xanımları kimi hərəkət edib, mental çərçivəni qıra bilmiş hə demişdi. Dur, sənə gözəl bir qəhvə hazırlamışam, söylədi Aitən. Bu mənzildə həmişə çox rahatlanırdı. O qədər təmiz, səliqəli, həm də ehtiras və sevgi ilə dolu idi ki bura. Durub yuyundu, mətbəxə keçdi. Aitənin aşpazlıq qabiliyyəti zəyif idi. Həmişə görüşəndə onun üçün ya səsə sığa qaynadırdı, ya qayğınaq bişirirdi. Əksər hallarda isə soyuducudakı anası gildən gətirilən xörəklər kərə gəlirdi. Qəhvəyə şəkər qatıp qarışdırırdı. Aytən düzətdiyi yaxmanı çörəyin üstünə yağ pendir çəkib, Aytən uşaq kimi onu yeyizdirərdi həmişə, dişlədi. Demək, 9.30 zəngi Müstəntikdən, 10.15 zəngi Rəşəddən, 10.17 zəngi 4 barmaqdan, 10.31 zəngi Nazlıdan gəlmişdi. Qalır da 3 zəng: 9.47, 10.23 və 10.38. Məs bu 3 zəngin ikisi olsun ki, ən vacib zənglər idi. Birincisi saat 9:47-də olan, Cəlilə Şıxov istiqamətinə çəkib apardığı üçün, digəri saat 10:38-də olan isə, ölümündən 12:17 dəqiqə əvvəl gələn və qəbul edildiyi ən son zəng olduğu üçün özlərində məummə daşıyırdılar. Telefona zəng gəldi. Telefonu açdı. Nail idi. Nail niyə gecə evi gəlmədiyini soruşdu. Narahat olduqlarını bildirdi. Sonra da söylədi ki, ata, səninlə söhbət etmək istəyirəm. Qəhvədən qurtulub Nailə dedi ki, indi əlimdə işlərim var. Sonra söhbət eləyərik. Görəsən bu mənzil niyə belə gözəl qoxuyurdu? Aytən hər gün havaya dezodorant püskürtürdü, yoxsa bu qoxu mənzil sahibəsinin vurduğu bihuşetçi ətirdən formalaşmışdı? Aytən onun tüklü üzünü sıxalladı. Saqqalın da ona bucür yaraşdığını bildirdi. Dedi, mənim aşkım hər görkəmdə gözəldir. Sonra Aytən qolunu onun boynuna doladı. Aytəndən gələn ətir çox gözəldir. Həmşəbə qoxunu duyan tək ki anidən etirazlanardı. Kiçiklərin ağlını başından alan ətrin hansı olması sirrini hamıdan gizli saxlayardı Aitən. Təkcə o açmışdı. Donna Karanla opiyumun 3-ə 2 nisbətli qarışığı. Olsun ki bu sirri ondan ətir hədiyyəsi qəbul edəndə seçiminin düzgün olması üçün onu açmışdı. Çünki o Aitənə ətir hədiyyə edəndə həmişə səhv seçim edər. Qızın ağzını büzməsinə rəvac verərdi. Qoxu həminçi qoxu olsa da, indi bütün bədəni, ruhu keyləşmişdi sanki. Bu can alıcı qoxunu hiss edə bilmirdi. 3856 nömrəsini yığdı. Yenə cavab almadı. Görəsən bu nömrənin sahibi kim idi? Heç kəs onu tanımırdı. Kividsə, Cəlil ölən gündən telefonunu da açmırdı. Durub Aytənin "Niyə durdun? Hara gedirsən?" suallarına müşayyəti ilə yataq otağına keçdi. Stulun başına keçirdiyi köynəyinin döş cibindən telefon zəngləri qeyd olunan kağızı götürdü. Saat 10.38 zənginə göz qoyaraq 10.38 rəqəminin qarısındakı 7035 nömrəsini yaddaşına yazdı. Obriv nömrə inatla cavab vermirdi. Demək, hələlik fürsətdən yararlanıb digərini yoxlamaq lazımdı. Mətbəxə qayıdıb qəhvəsini içdi. Əlində yaxma dayanan aitənin yaxmasından 2 dişləm aldı. Sonra 7035 nömrəsini yığdı. Telefonu gözəl səsi olan bir xanım götürdü. Dedi: "Dayaq Psixoloji Mərkəzindən Zenfirə xanımdır. Sizi eşidirəm." Düzün nömrə sahibinin səsləndirdiyi Dayaq Psixoloji Mərkəzi sözləri onu təəccübləndirdi. Duruxdu. Bir mətnə desin. Azacaq xüsusub xanımın: "Alo, alo!" nidalarının qarşılığında danışmağa başladı. "Mən Cəlilin atasıyam. O 4 gün öncə, iyulun 12-sində Şıxov yolunda qəzaya düşüb ölüb." Bu təxminən 11-ə 5-10 dəqiqə qalmış baş verib. Saat 10:38-də isə dəstəyin o üzündəki xanım dəhşət dolu həyəcanla: "Siz nə danışırsınız? Necə yanıcəllə -yəni öləb?" söylədi. O məcbur qalıb, təfsilatı ilə hər şeyi Zenfir xanımə danışası oldu. Əmin idi ki, bu Zenfir xanım kimdirsə, oğlunun sevgilisi olub. Çox yəqin ki, saat 9:47 zəngi ilə Şıxov tərəfə. Hansısa işgüzar görüşə Hansısa vacib məsələ həll etməyə yollanarkən Cəlilə bu Zəmfirə xanım zəng eləmiş. Nəsə bir qanqaraldıcı mətləbdən xəbər vermişdi. Bəlkə ərlik idi. Ərim duyuq düşüb mesajını vermişdi. Bəlkə sobay idi. Qardaşım, yaxud atam xəbər tutub hədə qorxusunu vermişdi. Cavan, təcrübəsiz olan Cəlil də olsun ki, bərc qorxu, həyəcan hissi keçirib qəza törətmişdi. Ya da ki, Cəlil çox duyğusal ovlandı. Olsun ki, bu Zenfirana elə şiddətlə səfirmiş ki, onun məsəl üçün "gəl ayrılmaq" kəlməsindən stress keçirmiş, qəza törətmişdi. Belə bir halda istisna değildi. Zenfir xanımın zəngindən cəmi 12 dəqiqə sonra qəzanın baş verməsi bu düşüncələrin tam real olmasını əsas vermirdi mi? Xəttin obri başından Zenfiranın hönkürtsəsi eşidilirdi. Çox yəqin ki, Cəlilə aclamasın has səbir kəlməsi ilə onun ölümünə fərman verməsinin dəhşətini dərk edib peşmançılıq keçirirdi. Mənfur qadın. Kim bilir? Bəlkə də hansısa maddi istəyinə görə yazaq uşağı diriyib çıxılmaz vəziyyətə salıbmış. Bəlkə də ona xəyanət etmiş. Bu düşüncələrlə Zəmfir adlı xanıma içində yaranmaqda olan nifrət həmləsini hiss etdi. Bu adi həmlə deyildi. Oddakı püskürən bir həmlə idi. Yandırıb yoxacaqdı. Məhv edəcəkdi qarşısındakını. Qatilər siyahasındakı dörd barmaq Rəşad, Müstəntiq və Nazlanın adlarını indi Zenfira adı qabaqlayırdı. Qadına görüşmək istədiyini söylədi. O da onu günortadan sonra saat 4 üçün ofislərinə dəvət etdi. Ənvanı söylədi. Sağollaşanda qadın yenidən həngürdü. Aytənin mətbəxində ən sevdiyi şey bu akvarium idi. Ötən ilin aprelində çimdə olanda altı qırmızısı Də bir qızılı balığın xoşbəxtlik gətirməsi barədə bir zo mağazində balaca boy, dərin qırışlı satıcı kişidən eşitmişdi. Öz evlərinə içə 7 balıqlı akvarium alıb gətirəndə Nazlı iki ayağını bir başmağa dələmişdi ki, bunu bu dəyəgə mənim evimdən rədd elə. Balığın düşər-düşməsi olur. O da dəyinə-dəyinə akvariumu aitəngilə gətirmişdi. Hər gələndə bir neçə dəqiqə balıqları süzər. Onları mütləq yemləyərdi. Çində dükançı söyləmişdi: Qızılı balıq qırmızıların hamısından yuxarı düşməldi. Bu xoşbəxtliyin tez gələcəyinə işarədir. Yox, əgər qızılı balıq hansısa qırmızı balıqdan aşağıdadırsa, demək xoşbəxtlik hələ yubanacaq. İndi bütün balıqlar bir-birinə qarışmışdı. Barmağı ilə şüşəni döyəcildi ki, yuxarıdakı qırmızı balıqlar bəlkə aşağı enələr, yaxud qızılı balıq yuxarı qalxa. Bir nəticə olmadı. Aytən bir qədər Cəlil barədə danışdı. Yasın necə təşkili barədə soruşdu. Ah çəkdi. Küksətirdi. Gözünün yaşını sildi. Aytən heç vaxt onunla ailəsi barədə danışmamışdı. Amma Cəlillə Naili tanıyırdı. Azqala həm yaşda olan bu oğlanlarla bir-iki dəfə ünsiyyət edilmişdi. Bir dəfə axşam ikilikdə Madoda oturanda Cəlil gəlib onları görmüşdü. O təlaşlanan Aytənə göz vuraraq Cəlilə başa salmışdı ki, göyə bu xanım iş yoldaşıdır. Göyə təsadüfən burada rastlaşıblar. Birlikdə qəhvəçillər. Aytən də o deyənləri təsdiqləmişdi. Bir dəfə də Aitənlə o arxada əyləşib xidməti maşını ilə bu mənzilə gələndə Aitən ilk dəfə xidməti maşınına mindirəndə sürücüyə hədəqorxu gəlmişdi ki, birdən bunu orada-burada ağzından qaçırsan, özünü ölmüş bil. Sürücü də demişdi ki, qorxmayın. Mən lapdaş divaram. İşıqforda Cəlil və Nail hərəsi öz poşəsi ilə maşının bir tərəfinə keçmiş. İçəri boylanıb yanındakı gənc və gözəl xanımə görə atalarına sual dolu baxışlar tuşlamışlar. Aytan indi də onun üçün açılacaq turizm şirkətini necə işlədəcəyi barədə yeni təfərrüatlardan söz açmışdı. Ölkəyə ərəblər yaman ayaq açıblar. Elə təkçi ərəblərə çıxışları olsa, bəsdir idi. Ərəbləri mütəmadi gətirər. Ölkə turlarına çıxararlar. Qobaya, Şəkiyə, Qəbələyə, ordandan da Gəncəyə. Çox perspektivli, pullu işdi. Qızılı balıq suyun üzünə çıxmırdı ki, çıxmırdı. Aytan bu dəfə ondan saat neçə kimi qalacağını soruşdu. Çox qalacaqsa Günorta onun üçün Anadolu restoranından misə sifariş etmək istədiyini dilə gətirdi. Demək hər halda oğlunun həyatında başqa qadın var imiş və çox yəqin də ki məhz bu qadının ucubatından oğlu həyatını qeyvət etmişdi. Saatın əqrəbləri ağır-ağır hərəkət edirdi. 12-yə işləmişdi. Az qalır da barmağına saatın içinə söxüb kiçik əqrəbləri 4-ün üstünə gətirsin. Düşmənini tapmışdı deyə qarşıdakı görüşün gərginliyindən daha çox içini bəlkələrdən qurtulacağı rahatlığı sulğamışdı. 11-ci hissə. Dipsiz uçurum. Mas mavi səmada təyyarələri seyr etməyi çox sevərdi uşaqkən. Öncə uğultu eşidilər. Sonra ağz olaq buraxa-buraxa təyyarə özü görünər. Havanı yara-yara irəli şığıyar. Təklik hallarda manevrlər edər. Əksərən isə dümdüz irəliləyər. Yox olardı. İlk arzusu təyyarəçi olmuşdu. İkincidə, yaxud üçüncüdə oxuyanda bir dəfə atasına demişdi ki: "Mən böyüyəndə təyyarəçi olacam." Atası da gülümseyərək onun başına sığal çəkmişdi ki: "Qeyri-ənənəvi peşə arzulayan uşaqlar həmişə istedadlı uşaqlar olurlar." Bütün dəftərlərinə təyyarə rəsmə çəkərdi. Heybərəfdən təyyarə düzəldər, eyvandan uçurardı. Zenfil xanımın çalışdığı dəyaq psixoloji mərkəzi aeroporta yaxın idi. Üçbəs oturub söhbətləşirdilər. Təqribən hər 5-10 dəqiqədən bir təyyarə uğultusu eşidilirdi. Zenfirə xanım Cəlilin sevgilisi deyilmiş. Bunu qadını görən kimi anlamışdı. Orta yaşlı, dolu bir qadındı Zenfirə xanım. Deməz sənmiş, Cəlil həyatının ən ağır dövründə problemlər girdabına düşmüş. Etimat telefonundan psixoloqlardan kömək yummuşdu. Belə vaxtda Zenfirə xanımın da sosial şəbəkədə gördüyü nömrəsinə zəng vurmuş, ondan kömək diləmişdi. Psixoloq kimi 17 illik təcrübəsi olan, hətta intihar həddinə çatmış, neçə neçə insanı belə xilas etmiş bu qadın öncə peşəvərliyinə uyğun olaraq Cəlil ilə dostlaşmış, doğmalışdılar. İyunun 12-si mənim ad günümdü. Cəlil söz vermişdi ki, saat 3-də bizə gələcək. O axı tort sevəndi, onun üçün tort bişirəsi idim. Saat qadın doluxsundu. Bir müddət tanışa bilmədi. Sonra bir tər cümləsinə tamamladı. Saat 11-ə qalmışdı. Zəng vurdum ki, acilil. Sənə necə tort bişirəm? Biskvitli yoxsa ballı? Üzr istədi. Dedi ki, gələ bilməyəcəm. Qəfil işim çıxıb rayona gedəsiyəm. Tara, rayona? Qadının sözlərinə hədsiz dərəcədə təəccübləndi. Necə yenə rayona? Rayonda Cəllin nə işi ola bilərdi axı? Bu hadisəyə yeni təfərruatların gəlməsi demək deyildi mi? Bəli, elə dedi. Gedir rayona gedəsiyəm. Hansı tanışları rayonda yaşayırdı? Kimlər? Müsəffər, Harungil, Dilgəm. Bu adamların cəlilləninə əlaqəsi ola bilərdi axı. Hansı rayonu? Demədi. Səsi çox kədərli idi. Bilirsiniz, məşğul olduğumuz altı ay ərzində onda xeyli müsbət dəyişikliyə nail olmuşdum. Yaxşı uşaq idi. Məndən heç nə gizlətmirdi. Bütün sirlərini bilirdim. Şərt kəsmişdim ki, əgər müsbət nəticə istəyirsənsə, gərək məndən heç nəyi gizlətməyəsən. Tək bircə qızıl sirri vardı. Xeyal varmışdı ki, üz verməyim. Onu açmayacaq. Heyrət çəlsində qadının sözünü kəsdilə. Nə? Qızıl sir. Bəli, qızıl sir. İnatda etdim. Açmadı mən ona. Çox səbirsizdir. Bəzən heç nədən barət çəlləyi olub partlayırdı. Bir xüsusiyyəti də hər dəm xeyal olması idi. Bir işə qərar verir. Gözlənilmədən başqa birisinin dalınca gedirdi qərar qəbul etmək kimi çox çətin olan bir proses onun üçün su içmə qədər asan bir şey idi 100 ölçüb bir biçməyin nə olduğunu bilməzdi axır günlərdə xeyli nik bilmişdi şərlənmişdi deyirdi bir iki izi bilisim var onları da düzüb qoşa bilsəm daha səhv etməyəcəm sonrakı həyatımı tam nağıllardakı kimi quracam amma ayın 12-sində səsi çox kədərli idi nə illah elədim nə baş verdiyini hara niyə getdiyini söyləmədi rabitəni kəsdilə Qadın olduqca çətinliklə danışırdı. İnanırsınız? Ərzaqlarım elə də qaldı. Dərilin gəlməyəcəyini bilib o qədər məyus oldum ki, tort bişirmədim. İş yoldaşlarım bizə gələndə təəccübləndilər. Dedilər: "Ayzenfirə xanım, ilk dəfədir sənin ad günün tortsuz keçir." Növbəti təyyarə oğulsu, Zenfirə xanımın səsinə eşitdirməz etdi. İşə bax. Oğlu çürkbablaşmışdı. Amma çabalayırmış. Çıxmaq istəyırmış. Axırda dək niç binmiş ki, hər şeyə yoluna qoya biləcək. Sonrakı həyatını nağıllarda olduğu kimi quracaq. Zenfira xanım çay təklif etdi. O bunu eşitmədi. Növbəti təklifə başını tərbəttdi. Məmnuniyyətlə içərdi. Boğazı qırmışdı. Olduqca kiçik bir kabinet idi. Pəncərərin qarşısında yazma masası, arxasında kreslo, üzbəüzdə iki stol. Üçüncü stolu qoysaydın, gəlib gəlməyə yer belə qalmayacaqdı. Zenfira xanım iri fincanda çay və konfetlə dolu qəndqabı qoydu yazı masasının üstünə. O gənc dedi. Zenfira xanım üzrxaqlıqla bildirdi ki, qəndi yoxdur. Sonra Zenfira xanım qəndqabıya göz gəzdirib bir karamel götürdü. Köksətirib dedi. Cəlil bu maskarad karamelini çox xoşlayırdı. Həmişə çayı onunla içərdi. Zenfira xanımın bu sözləri onu uzaqlara apardı. Xatırladı ki, uşaq vaxtda Cəlil şirni sevən idi. Heyətdə oynayarkən bir də görürdün Naillə birgə təngnəfəs qaçıb gəlirdilər ki, bizə pul verin. Şirin quş satan kişi gəlib. Çayı qurtomlamağa başladı. Bir qədər qurtomladıqdan sonra kök sətirib mənə ondan danışın, söylədi. Zəmfirə xanım danışırdı. Cəmi 6 ay tanadığı Cəlilin bütün həyatını danışırdı. Bəlkə də 1 saat, 2 saat beləcə danışdı. İşə bax. Əgər kimsə ona mənə Cəlillən danış desə, 24 ildə tanıdığı doğma oğlu barədə üst-üstə heç 10 dəqiqə belə danışa bilməz. Danışdıqları da hamısı Cəlil'in uşaqlıq illəri barədə olar. Sənfira xanımsa hər şey bilirmiş. Səndə mə Cəlil var dövlət içində xumarla-xumarla get-gedə səf dalınca səf buraxmağa başlayıbmış. İlk dəfə siqaret çəkməyi, içki içməyi bunlar 8-ci sinifdə oxuyanda baş vermişdi. 9-cu da oxuyanda ilk dəfə qadın üzü görmüşdü. Dostları ilə 45 yaşlı sərxaş fahişənin evində qonaq olmuşdular. Buxurda səflər, səflərdə yox, bəlkə də günahlar get-gedə yığışırlarmış. Daha böyüyənə zəmin yaradırlarmış. Ata-anasına çox sevirmiş. Onun üçün hər şey eliyirdilər. Xüsusən anası fədakarlıq göstərilmiş onun yolunda. Bir dəfə dava elmişdi. Birinin çənəsini qırmışdı. Həbs olunacaqdı. Anası atasından xəlvət pul düzəldib işi xətm eliyibmiş. Bu həmin o sürücü elyən söhbət idi yəqin. Belə təxmin etdi. Və bu yerdə Zenfirə xanımın lap tutulduğunu hiss etdi. Başa düşdü ki, indi bu qadın ona nəsə dəhşətli bir şey barədə danışacaq. Bir dəfə. Bir dəfə bu bir dəfə nə olacaqdansa, onu öldürəcəkdi. Hiss etdi bunu. Bir dəfə isə bir dəfə ən pis ilk dəfə narkotik qəbul eləməsi olubmuş. Bıçağı salıb içini doğram, doğram etdilər sanki. Zenfira xanımın sözünü kəsdil. Siz nə danışırsınız? Nə narkotik? Mənim oğlum heç vaxt narkotik qəbul etməz, deyə hayqırdı. Ürəyi elə şiddətlə döyməyə başladı ki, elə bil bu saniyə yarıb köksündən çıxacaqdı. Amma Zenfira xanım, Cərilin damarının deşik-deşik olduğunu, qançırını şəxsən gördüyünü etiraf edəndə, hətta bəzən gizlincə anasının qır qızılını Ev əşyalarını sataraq əldə etdiyi bu murdar nəsədən istifadədən qurtulmaq üçün Cəlilin necə Allah'a yalvardığını, kömək istədiyini dilə gətirəndən sonra inandı. Hiss etdi ki, lap kiçildi, büzüşdü. Və bu sözləri eşitməsinə təb gətirdiyi, partlamadığı üçün ürəyinin dəmir kimi möhkəm olduğunu da başa düşdü. Tək ağrımakla keçinib bu boyda zərbəyə duruş gətirmək azmi idi, məgər. Zəngfirə xanım davam etdi sözünə. Cəlil çox vaxt sükan arxasında içkili, nənşəli oturarmış. Belə hallarda özünə idarəni itirərmiş. Narkotiklərdən sonra daha bir bədbəxtliyi qumar oynamaqla gəlib. Gözünün qarşısında iyrənc təbəssümü ilə dörd barmaq dayandı. Dostlarından tez-tez şikayətlənilmiş. Deyərmiş ki, onların bircə müsbət keyfiyyətləri yoxdur. Ancaq axma-axmaq işlər məşğul olurlar. Peşman evis onlarla oturub durduğu üçün İndidə araqlıqdan bu dəqiqə sınacağı ehtimal edilən Rəşad gəldi gözünün qarşısına. Yoldaşınız sizdən gizli ona böyük məbləğdə pullar verirmiş. Amma narkotik və qumar, yaşadığı əyləncə dolu həyat tərzi get-gələ -get daha böyük pullar tələb edirmiş. Pul qazanmaq üçün bir dəfə də ləha tutluğa da əl atıbmış. Bir nəfərdən 45 min dollar alıbmış ki, kürəsinin yanında işə düzəldəcək. Bu da həmin o it oğlu itin söhbəti. Zəmfirə xanım danışırdı amma o cahəhidir, cahəh etmirdi. Heç təyyarələrin uğultusu da daha qulaqlarına gəlmirdi. Ürəyi paramparça olmaxtaydı. Bıçaq salıb doğluyurdular sanki ürəyini. Mənə mesajlar yazırdı, düşüncələrini bölüşürdü. Bir dəfə bir mesaj yazmışdı. O qədər açıb izah etmişdi ki, dərdlərini. Həngürüb bir saat ağlamışdı. Həmin mesaj qoy görün burdadır. Telefonu qurdaladı. Yox, o biri telefonumdadır. O telefonu indi işlətmirəm. Nömrənsi qeyd etmişəm. Ataram sizə oxuyarsınız. Qapısına dayaq psixologiya mərkəzi sözləri yazılmış binanı ağır-ağır tərk edirdi. Nail yenə zəng edib, "Ata, səninlə söhbətim var." söyləmişdi. Ondan cavab gözləyirdi. Bir kəlmə sonra dedi. Telefonu qapatdı. Ürəyində nançor övlad, gül mənim ata başıma. Demək nazir olmağa hədəfləyən dadaş kəngərlənin oğlu Zamanəsinin ən təmiz, ən tərbiyəli kişisi, Bünyad Çängərlinin nəvəsi Narkoman imiş sözləri ilə Cəlilə yamanladıqca yamanladı. Bunun atasına, babasına, nəslinə qoyduğu hörmətə bir bax deyib hönkürməyə həddinə çatmışdı. Fayə piyada yolu düzəldi. İnsanlar keçirdi. Deyib gülən kim? Zarafatlaşan kim? Balaca oğlunun əlindən tutub gəzdirən gənc kişini görəndə gözləri doldu. Bir anlıq Cəlilə olan qəzəbi ki keşə onu tərk elədi. Kəş ki o vaxtlarına qaytaran olaydı. 24 il öncədir. Cəlilin təzəcə doğulduğu vaxtdır. Ona baldızı niyə baxsın? Özü baxardı. Yeməyini, suyunu verərdi. Altını dəyişərdi. Layla çalıb beşiğini yelləyərdi. Onun süd qoxusunu qoxlatıqça qoxlayar. Topuş əllərini, ayaqlarını öptükcə öpərdi. Xeyr, işıqlı gündüzdür, şərsülmət gecə. Mən istəyərdim ki Məktəblərdə ana dili, riyaziyyat, kimya, fizika və sair fənlərlə yanaşı xeyir adlı fən də tədris olunsun. Uşaqlara xeyirxah işlər görmək alışlansın. Hər bir məktəbli əmin olsun ki, dünyanın məhveri xeyir işlərdədir. Gecəş o vaxtlar olaydı. Həmin o insanın yazıldığı vaxtlar. Madər balasının hələ çirkbı batmadığı həmin vaxtlarda onu gözündən bir anda olsa kənara qoymazdı. İmkan verməzdik ki, səflər eləsin. Yaşlı bir adama yolu keçməkdə kömək etmək, ağır zəmbilə yükləmiş bir qadının yüklərini alıb daşımaq, dərtdə bir adama ürəkdirəy vermək, valideynlərinin sənə verdiyi gündəlik xəçlərdən qənaət edərək bir yetim uşağa köməkliyi göstərmək. Deşik-deşik yalan damarlarını, qançırını şəxsən görmüşəm. Bəzən hətta gizlincə yoldaşınızın qırqızlığını, ev əşyalarını sataraq əldə etdirdi narkotiki. Necə Allah'a yalvarırdı ki, Bu murdar nəsnedən qurtulsun. Şərh həm də səfdir. Səni düz yoldan əyri yola azdıran səf. Deyirdim bir iki zibil işim var. Onları da düzüb qoşa bilsəm daha səhv eləməyəcəm. Sonrakı həyatımı tam nağıllardakı kimi quracam. İçindən niyə? Niyə? Ağə niyə? Haraya çıxdı yenidən? Amma quşqurtun şəklində yox. Bu dəfə süküt şəklində çıxdı. 12-ci hissə. Azay Əsədzadə. Cırcırmaların səsi ətrafı başına götürmüşdü. Talvarın ortasından asılmış iri lampa həyəti başdan-başa işıqlandırırdı. Pərvane və kəpənəklər, xırda həşəratlar lampanın başına fırlanır. Ara bir özlərini lampaya çırpırdılar. Zəmfira xanım gilin ofisindən çıxandan sonra nə evə gəlmək istəmişdi, nə də Aytənin yanına. Bu halında heç kəsi görmək istəmirdi burax bağa gəlmişdi. Birən səhər yeməyi üçün aldıqlarını çıxarıb süfriyə qoymuş. Çay qaynatıb dəmləmişdi. Yaman ağçı qanad var idi. Qollarını dişləm-dişləm eləmişdilər. Amma evə keçmək istəmirdi. Saat 10-u göstərmişdi. Daha bir gün ömrünü bağışlamaq istəyirdi. İyunun 17-sinə vidalayacaqdılar bir azdan. İyunun 18-i gələcəyi idi. Necə amansızdı günlər. Birində doğmalarımla yanaşı olursan Elə tez gəlib gedirlər ki, amma birində tək qalırsan. Uzandıqca uzanırlar. Oğlunun ölümündə müqəssir hesab etdiyi insanlar silsiləsi qurulmuşdu. Oğlunu pis yola çəkən dostları, onun əyriliklərini ötbasır edən nazlı, oğlunun özünün qətiyyətsizliyi, kənar təsirlə tez düşməsi. Amma bütün bu əhvalatda son nöqtənin qoyulması vacib idi. Saat 9:47-də 3856 nömrəli telefondan gələn zəngin müəllifi müəyyənləşməli idi. Arada bir bu nömrəni yığırdı. Nömrə cavab vermirdi. Birdən ağlına gəldi ki, bu nömrənin sahibini tapmaq 2 vur 3-ün həlli qədər asan da axı. Caz qardaşına yığdı. Ona əzbər bildiyi nömrəni deyib işi aparan müstəntiqin köməyi iləmi, ya tanışlığı iləmi. Axır ki, hər hansı bir yolla nömrənin sahibinin kim olmasını təcili öyrənməsinə tapşırdı. Ardınca səsinə yavaşladıb sanki bir kimsənin eşidə biləcəyindən ehtiyatlanırmış kimi. Qardaşına soruşdu ki: "Cəlil öləndə ekspert rəyi necə olub? Qanında alkoqol və s. Narkotikin adını çəkməyi özünə sıxışdırmadı. Olmayıb ki." Qardaşı qətiyyətlə dedi ki: "Yox. Səhər ertə nə alkoqol?" və soruşdu ki: "Bu hardan gəlib ağlına sənin?" Cavab vermədi qardaşına. Əlaqəni kəsdilər. Cürçüləmələr necə də səssəsə vermişdilər. Hardansə qurbağa qurulduşu səsi də gəlirdi. Düşündü, görəsən yaxınlıqda hardasa gölməçə var ki, belə aydın qurbağa qurulduşu eşidilir? Ağlana bir fikir gəlmədi. Yaxınlıqda hansısa bir gölməçə olmamalı idi. Bəs onda bu nə qurulduydu belə? Özünə çay çüsdü. Xeyli boyatlaşmış çörəyə yağ pendir sürtüb yeməyə başladı. Bu gün səhər qəlyanaltısında da çörəklə yağ pendir yemişdi. Aytən onu yedirtmişdi. İndi şam yeməyində də çörəklə yağ pendir yeyirdi. Günorta isə ümumiyyətlə heç nə yeməmişdi. Bu neçə gündür rejimi tam pozulmuşdu. Üst-üstə bu günlərdə bəlkə də heç bir günün normal yeməyini yeməmişdi. Xatırlamağa çalışdı bu günlərdə nə yediğini. Birçə dəfə şam yeməyində Nazlanın verdiyi bozbaştan başqa heç nə ağlına gəlmədi. Üstünə də keçmiş süd doğrayıb səpmişdi Nazlı. Bilir ki, belə də bozbaş iki qat dadlı olur. Mətbəx işinin bilicisidir. Kəş başqa işlərində bu cür bilicisi ol idi. Ağ ah, çəkdi. Çörəklə yağ pendiri yedi. 2 stəkan çay içdi. Bir böcək vızıltı ilə gəlib sifətinə çırpılanda diqqət oldu. Şəhər qarışanda heç vaxt bağda həyətdə qalmazdı. Həmişə içəri qaçardı. Həm ağca qanadlarının əlindən, həm də müxtəlif həşəratların vızıltı ilə adama çırpılmalarına görə. Görəsən oğlunun o Zenfirə xanım deyən qızıl sirri nə idi? Bəcə də kəfənin açarı o qızıl sirri idi. Köksətürdü. Olsun ki, heç vaxt bilməyəcəkdi bu sirri. Cəlilin həyatında başqa qadın olmamışdısə, demək nişanlısı da bir şeylər bilməmiş olmaz da onun haqqında. Nişanlısını heç kəsə dəyişmirdisə, olsun ki, araları da açıq idi. Nair o gün nəsə söz düşmüşdü. Deyirdi Cəlil zümrüdü, Təhdidən qabaq universitetə aparıb gətirirmiş hər təfəsində. Demək hər gün görüşürlərmiş. Mütləq Sümrətlə də danışmalı idi. Bəlkə bütün sualların cavabı o qızdaydı. Bəlkə hər halda Sümrət bilərdi Qızıl sirrin nə olduğunu. Qızlar həssas olurlar. Cəlil sirrini ondan gizlədə bilməzdə heçdir. Durub bir qədər həyətdə var gəlilədi. Bəlkə Cəlil onun qüdasına getmişdi. Birdən beyninə dolan bir fikir ildırım sürəti ilə bütün vücuduna dolaşdı. Nəfəsini tən titdi. Cəlil təsadüfən ölməmişdi. Öylə bir məsələ ötdü səfən. Nə asan deyilə. Sən 24 yaşında 16 yaşından maşın idarə edən, 100 min kilometrlərlə məsafə qət edən peşəkar sürücü gedib bir güc maşınına çırtlasın. Bu qəza onu təşkil etmişdir. Əsədzadə təşkil etmişdi onun qan düşməni. Əsədzadədən başqa düşməni olmamışdı həyatında. 100% o idi. 100 yox, 1000%, milyon faiz o idi. Əsədzadə idi. Qatilər siyasəti yenə bir-birinə qarışdı. Əsədzadə bütün adları tapdalayıb ən birinci sətrdə qərarlaşdı. Tələsik mobil telefonunu da götürüb pəncəyəni çeynini atdı. Ayağına taxtığı çəkələyi çıxarıb tuflelərini geyindi. Işığı belə söndürmədən bağdan çıxdı. Kanalın kənarı ilə xeyli irəlilədi ki, avtobus dayanacağına çatsın. Orda dayanan taksilərdən birinə minib şəhərə gəlsin. Əsədzadənin ünvanı həmin hadisənin üstündən 8 il keçsə belə dəqiq hiya döndəydi. Papa'nın körpüsünün alt tərəflərində. Necə olmuşdu? İndiyədək ən müxtəlif variantları nəzərdən keçirmişdi. Amma o alçıq Əsədzadə yadına düşməmişdi. Düz 8 il qabaq Əsədzadə onun şöbəsində işləyirdi. Bir siqnal gəlmişdi. Deməz sanmış, gizli səx açıp araq çəkdirmiş orda. İdarənin adından və vəzifəsindən qalxan kimi istifadə etmiş. Məsələnin üstünə şəxsən özü açmışdı. Əsədzadəni zavod araqlarının əvəzinə istehlakçılara öz sexinin saxta arağını verdiyi yerdə yaxalamışdı. Onda Əsədzadə ona küllü miqdarda pul təklif etmişdi ki, məsələ ört-basdır olunsun. Amma o axıradək dirəniş göstərib gizli sexinin tam bağlanmasına. Əsədzadənin də 7 il yarım həbs cəzası almasına nail olmuşdu. O vaxt onun bu addımı yüksək qiymətləndirilmişdi. Bu gündəmdə idi televiziyalar, qəzetlər hey ondan müsahibələr götürürdülər. Bir müsahibəsində demişdi ki: "Mənim üçün həyatda ən qiymətli varlıq oğullarımdır." Məhkəmədə ittiham oxunandan sonra, mütəhəmməl kürsüsündən Əsədzadə ona tərəf barmaq sılkəleyərək söyləmişdi ki: "Anamdan, əmdim süd burnumdan gəlsin. Əgər mən səni o ən qiymətli varlıqlarından məhrum eləməsəm." Əsədzadənin hər sözü bütöv, kəskin, sərt bir kimi tanıyırdı. Onun havaya boşuna söz pülədiyinin heç kəs şahid olmazdı. Nə deyirsə eliyirdi. Hesabla Əsədzadə yarım il öncə həbsxanadan çıxmalı idi. Deməy gəlmiş. Onun nazir müavinin postuna can yüksəldiyini də eşidib lap quduzlaşmış. Qisas planı düzmuş. Andını yerinə yetirmişdi. Qəzanın təfərratını ki heç kəs bilmir. Bəli. Cəlilin maşını yolun sağına çıxıb 132 km/saat sürətlə yük maşınına çırpılmışdı amma durduğu yerdəmi. Çox güman Əsədzadə öz yeni kriminal həyatındakı çiyindaşları yaxud əlaltıları vasitəsilə cəlilik göddürübmüş. Onu həmin gün izləyib, öz maşınları ilə çıxıb yolun sağına salıblarmış. O da yük maşınına çırpılıbmış. O mənfur 36 56 nömrəsi də axtarsan elə o alçaqlara məxsusdur. Kriminal filmlərdə o qədər belə epizodlar görüb ki, aylarla əməliyyat hazırlığı gedir tələyə salınan şəxs addım-baadım güdülür. Nəhayət bir gün gəlir, plan həyata keçirilir. Taksidən körpünün altında düşdü. Yam pörtə dayanmış 5 mərtəbəyə doğru addımladı. 1-ci blok, 1-ci mərtəbə. Dəqiq yadında idi. Əvvəllər bir-birinin evinə getgənləri olardı. Bu mənzildə bir putduz çörək kəsmişdilər. Əsadzadənin çörəyi dizinin üstündə idi. O boyda xəyanət etdi buna. Qapını döyüdü. Sanki ayıldı. Birdən o alçaq buna da xətə yerdirər. Gələk tək gəlməyə idi. Bəlkə geri qaytsın. Dostu Mərdanla danışsın. Mərdan polis mayoru idi. Ona polis müşaihətə təşkil edə bilərdi. Ya da Eləcəlinin işinə aparan müstəntiqə məlumat verə bilərdi. Şübhələr içində var gəl edirdi ki, qapı açıldı. Gənc bir oğlan: "Sizə kim lazımdır?" deyə soruşdu. Kimi deyirəm bu? Əsədzadənin övladı yox idi, dəqiq idi. Azay Əsədzadə lazımdı mənə, dedi. Oğlan başını buladı. Elə bir adamın burada yaşamadığını söylədi. Necə yəni yaşanır? Belə bir cavab eşidəcəyi ağlına əsla gəlməzdik. Təəccübləndi. Verdiyi "Burda neçə aydır yaşayırsınız?" sualına oğlan "5 aydır" deyə cavablandırdı. Köçmüşdülər burdan. İzi azdırmaq üçün. Qanlı cinayəti həyata keçirmək üçün. Demək Əsədzadə bu evi satıb başqa yerə keçmişdi. Hər şey necə də üst-üstə düşürdü. Üz-büz qapı da açıldı. Yaşlı bir kişi cavan oğlana: "Oğlum, nə olub? Kimis soruşurlar." Sualını ünvanlayanda səbirsizlənib o özü söhbətə müdaxilə etdi. Cavab verib dedi ki: "Mənə bu mənzildə yaşamış Əsədzadı lazımdır." Yaşlı kişi köksətirdi. Dedi: "Əsədzadə 5 ay öncə rəhmətə gedib. Türmədə idi. 7 il yarım yatıb çıxmışdı. Yazıq cəmi bir cay azadlıqla yaşaya bildi. Ciyərləri sıradan çıxıbmış. Qan qüsurdu. Öldü." Həyat yoldaşı da evi satıb çıxıb rayonə getdi. Hansı rayonu? Yevlaxa. Yaşlı kişi Əsədzadəni necə ailəcənab, qohum qonşuya əl tutan adam olmasından, alçağın biri tərəfindən şərhlənib tutulmasından da danışdı. Hətta alçağın birinin adının Dadaş müəllim olduğunu da söylədi. Adını eşidəcək eybəndi. Tükləri bizbiz oldu. Cəld oranı tərk elədi. Sülmət idi. Göydə təkəm seyrek ulduzlar vardı. Körpünün altına doğru gəldi ki, taksiya əyləşib bağa qayıtsın. Ayaqlarında da müthiş bir ağırlıq duyurdu. Hədsiz yorğunluq hiss eləyirdi, deyandı. Yenidən səmaya baxdı. İyil səmasında belə az ulduz olmasına təəccübləndi. Yeniyetmə ikən bir rəvayət eşitmişdi. İnsanlar şəhr işlərilə ulduzları küstürürdülər. Hər dəfə bir ulduz səmanı tərk edib gedir. Və bu rəvayətə inanmışdı bir müddət hətta yalan danışmağı da tərk etmişdi ki, ulduzlar xəbər tutarlar, çıxıb gedərlər. Cəlil və Nailə də balaca olanda bu rəvayəti danışmışdı. Demişdi ki, heç vaxt pis iş görməyin. Hətta uşaqlar nə isə düzəltməyəndə ulduzlara tərəf boylanardılar. Görəsən insanlar niyə belədirlər? Real həyata, gerçəkliyə inanmırlar, ancaq nağıllara, rəvayətlərə sidqürəkdən inanırlar. Uşaq vaxtı da elə öyrənəndədir. 13-cü hissə. Sakit liman. Nazirdən icazə alsa belə çoxlu işi töklüb qalmışdı. Pul sənədlərini imzalamalı idi. Müqavilələrə baxmalı idi. İşə yeni qəbul olunmuş gənclərlə söhbətləşməli idi. Bəzi idarələrə auditor dəvət etməli idi. Bakıda 1, bölgələrdə 4 yeni obyektin açılışında iştirak etməli idi. Sərgidə iştirak etmək, birnəcə nice sayta müsahibə, açıqlama vermək. Bunlar da gündəlikdə duran məsələlər idi. Üstəlik, aqressiya sənayii kompleksi layihəsi ilə bağlı da bəzi yoldaşlarla görüşməli idi. Köməkçisi ilə zəngləşib görüləcəyi cari işlərin sıralanması ilə tanış olmuş. Çoxluqdan gözləri qaralmışdı. Bir yandan xızı da Mayil müəllimə yubiley münasibəti ilə hədiyyə edəcəyi evin təmiri bitmək üzrə idi. Evə əşyaları alıb otaqları doldurmaq lazımdı. Əslində o sabah işə çıxası idi. Kütövkasının vaxtı isə məs bu gün bitirdi. Bu gün o əla dincəlmiş, qaralmış, tam gömrə halda Bodrumdan Baqiya dönməli idi. Ah çəkdi. Bodrumlu günlər yadına düşdü, kövrəldi. Həyatında bir dəfə şeytanın qıçını sındırım dedi. Öz qeydinə qalmaq, dincəlmək, illərin ağırlığını tökmək istədi. Hamsı burnundan gəldi. Yalıkavak necə gözəl bir yer idi. Bodrum yarımadasının gözü idi. Dünyanın hər yerindən milyonçular öz şəxsi yağtaları ilə buraxışırdı. Havanın ən təmiz, qumun ən narın, dənizin ən saf yeri idi ora. Səhər durardı. Səhər yeməyindən dərhal sonra özünü dənizə verərdi. Çimərdi, qaralardı. Mineral su qəbul edərdi. Günorta naharından sonra kiçik ormana təşrif buyurardı. İki ağacə bağlanmış kəndi çəməyə uzanıb yellənər, arada bir azacıq mürküliyərdi. Dəqiq vaxtda Düz 14.00-da gündən yanmış mütənasib bədənini nümayiş etdirərək bikinidə gözəllər gözəlik, sarışın qadın balaca oğlan uşağı ilə gənərdi. Uzanıb kitab oxuyar. Arada bir oyuncaqlarla oynayan uşağına səslənərdi. Və düz 14.45-də çıxıb gedərdi. Özlüyündə etiraf eləmişdi ki, bu həyatında gördüyü ən gözəl qadındır. Ufuzun ayaqlar, ip incə bel, şabalıdı burulma saçlar, yamyaşıl göz, dik burun. Qadın gözəl olduğunu, hoteldə bütün kişilərin diqqətini cəlb etdiyini yaxşı bilirdi. Amma heç kəsə məhəl qoymur, uşağını bəsləyir, kitabını oxuyurdu. O boylanıb oğrun oğrun qadının bədən əzalarına tamış etməklə yanaşı, oxuduğu kitabın adına da baxmışdı. Nicholas Sparks. Heyvan sevit. Ədəbiyyatla maraqlanmadığı üçün Nicholas Sparks adı ona heç də deməmişdi. Tez internetə girib Nicholas Sparks'ın bir Amerika yazarı olduğunu İndia da 20 roman yazdığını. Bütün dünyada bu günə qədər 80 milyon kitabının satıldığını öyrənmişdi. Öyrənmişdi ki, Spax'ın əsas mövzuları insan münasibətləri, talelər, sevgi, faciə və xristianlıqdır. Safe Haven sözünün isə tərcüməsinin Sakit Liman olduğunu öyrənmişdi. Düşünmüşdü yəqin həmin kitabda sakit bir limanda yaşayan insanlardan. Ora yan alağan gəmilərdən bəhs edilir və əmin də olmuşdu ki, Mütləq o kitabda Sakit Livana təşrif buyuran fırtınadan da söhbət açılır. İçinə bir həvəs dolmuşdu. Baqıya qayıdan kimi mütləq o kitabı ya Azərbaycan yarru dilində, la belə türk dilində alıb oxuyacaqdı. İnsanların xarakterini oxuduqları kitablardan, baxdıqları filmlərdən, dinlədikləri musiqilərdən müəyyənləşdirməyin mümkünlüyünü gözəl bilirdi. Odur ki, bu kitabı oxumaqla bu gözəli də eynən həmin kitab kimi oxuyacağına əmin idi. Qadının oğlu ilə danışdığı dil ona tanış deyildi. İngiliscə kitab oxsa da, qadın nə ingiliscə, nə fransızca, nə ispanca, nə italyanca, nə də almanca danışırdı. Özü azdan çoxdan ölkələr gəzdiyindən bu əsas dilləri seçə bilərdi. Amma qadının dili bunlardan heç biri deyildi. Çox cuman qadın skandinav idi. Hər halda o belə düşünürdü ki, bu qadın skandinav uzağı pribat olmalı idi. Ömründə çox qadınlar görmüşdü uşaqları ilə ünsiyyət də olmuşdu. Bir müddət təmasda olduqları da, bir cəhətdə gördükləri də var idi. Amma heç biri bu qadın qədər onun ağlını başından ala bilməmişdi. Bu xurumeley idi, sehrkar idi, hər nə idisə. Adama yerə məxliyib ağzı açıq baxmağa vadar etmək gücündə idi. İndi bağda səhər naharını edə-edə hara baxırdısa, o qadını görürdü. Bir bikininisi sap sarı idi. Bir gün onu geyinirdi. O birisi narıncı idi. Hər gün də onu geyinirdi. Restoranda səhər və günorta yeməklərinə yar şort və ya qısa ətəklə maykacıyərdi. Şam yeməklərinə isə bəzənib gələrdi. Uzun paltar, boyunbağı, əlində əl çantası. Uşağı da bəziyərdi. Cəmi bir çö dəfə qadınla kəlmə kəsməyə müvəffəq olmuşdu. Qonaqda uzanmış qadın oğlunu qucağına alıb yanına qoyanda kitab əlindən yerə düşmüşdü. O kitabı cəld götürüb "Please" deyə gülümsəyərək qadına uzatmışdı. Qadın da "Thank you very much" demişdi. Gərəsən dünyada o qadın qədər gözəl başqa bilisi varmı? Cəlinin otağındakı poster gəlib durdu gözünün qabağında. Adının Lili olduğu yadında idi. Amma soyadını unutmuşdu model qızın. Ola bilərdi bəlkə də həmin model o qadınla bəhsə dursun. Əslində onun aitəni də gözəli idi. Qalbindəkləri aitənin duymasından qorxurmuş kimi. Bu son etirafı da eləməli oldu. Dalbadal 2 stəkan şirin çay içdi. Masanın üstündəki telefonu göznə sadaşdı. İşə bax. Səhər açılandan 3856 nömrəsinə yığmamışdı. Yığdı. Nömrə şəbəkə xaricində idi. Qardaşına yığdı. Qardaşı hələ nömrənin sahibinin kim olduğunu öyrənmədiyini söylədi. Qardaşını tələsstirdi ki, bir az cəld tərəfənsin. Döş cibinin daimi sakini olan vərəqi çıxarıb qarşısına qoydu. Vərəq artıq qat kəsmişdi. 7 telefon nömrəsindən 5i dairəyə alınmışdı. Cəmi 2 kişi qalmışdı. Saat 10:23-dəki və ən vacibi 9:47-dəki. Görəsən kim idi həmin 9:47-də zəng vuran məhz o adam? Yadına düşdü ki, bugünkü planında hadisə baş verən yerə getmək də var. Dəniz kənarı ilə qavrılan bu yoldan bir neçə dəfə keçmişdi. Ora necə getmək lazım gəldiyini bilirdi. Amma hadisənin dəqiq baş verdiyi yeri tanımır da axı. Necə tapacaqdı? Gərək Naili ya da qardaşını özü ilə aparaydı. Demək, hadisə yerinə getmək bu gün təxirə salınırdı. Bugünkü planında daha nə var? Cəlilin nişanlısı Zümrüd ilə söhbətləşmək. Öncə istədi, Züllüdün nömrəsinə Naildən soruşsun. Sonra Nailin hərdesən, niyə evə gəlmirsən kimi sorğu suallara başlayacağını yəqin edib, qardaşdan nömrəsini yığdı. Qudası İsmail həm də qonşuları idi. Dostluq elə məsələlərdə bir yerdə böyümüşdülər. Uşaqlar da bir-birlərini məhəllədə görüb bəyənmişdilər. Bir gün Nazlı demişdi ki, Cəlil qız sevir. O Cəlilin qız sevən yaşıdı, deyə təəccüblənmiş, qızın qonşuları olduğunu bilcək rahatlamışdı. İsmail uşaqlıqda baş aşağı olduğu kimi, indi də heç kəsin işinə qarışmayan saf, fağır bir adam idi. Beləsindən adama xəter gəlməzdi. Böyükdü, evlad da pis ola bilməzdi. Qudasına dedi ki, Zümrüdlə danışmaq istəyir. Qudası işdə idi. Stomatoloq işləyir, dedi. Qız evdədir. Zəng et danış. Nömrə verdi. O da Zümrüdü yoxdu. Qız çönəsiz danışırdı. Səsi çox kədərlidir, hətta dərtdli idi. Qıza dedi, görüşək, Cəril barədə danışaq. Qız görüşmək istəmirdi. Neçə bəhanə gətirdi. Birtərlə qızı dilə tuta bildi, razılıq cavabı aldı. 2 saatdan sonra artıq məhəllədə idi. Zümrüd girin bloklarının ağzındakı skamiyada oturub qızı gözləməkdə idi. Birdə gördü, qızın əvəzinə bacısı gəlib. Şaşırdı. Qızın bacısı dedi, Zümrüd özünü yaxşı hiss eləmir. Nə sualınız varsa verin, mən cavablandırım. Qızın bacısı dedi, biz bacımla eyni adamlarıq. Zümrüdün özünün gəlməməsi ona bək toxundu. Hətta öncə Zümrüdün bacısı ilə heç nə danışmadan çıxıb getmək də istədi. Sonra hər halda qızla danışmağa qərar verdi. O son vaxtlarda Cərilin davranışında qəribəliklərin olub-olmadığını soruşdu. Zümrüdün bacısı bir şey sezmədiklərini dedi. Bir qədər də ümumi söhbət etdilər. Hətta o qızıl sir barədə də soruşdu. Amma qız bunu ilk dəfə eşitdiyini bildirdi. Birdən qız sanki dolmuş bulud idi, boşaldı. Nələr danışdı? Demək, sənmiş Cəlil Zümrüdə çalın çarpas dağlar çəkibmiş. Son vaxtlar görüşlərini tam kəsmiş. Get-gədə zənglərə, mesajlara da ara veribmiş. Sevgililər günündə də, 8 martda da, ad günündə də Zümrüdə hədiyyəni Nazlı alıb, oğlunun adından sürücülə göndərmişdi amma nişanlı olan bəndə özü üzə çıxmamış. Telefonla belə Zümrüdə təbrik etməmişdi. Qız Zümrüdün daim Cəlilə görə rəfiqələrinin yanında pərt olmasından, hey əzab çəkməsindən, göz yaşları axıtmasından danışdıqca danışırdı. Qızın səsi gah uzaqlaşır, gah yaxınlaşırdı. Onun beynini, ruhunu döyəcliyirdi. Soruşdu qızım, səncə Cəlil niyə belə dəyişmiş son vaxtlar? Qız bilmirik dedi. Görəsən Cəlil nişanlısına qarşı niyə bu qədər təəşirmişdi? Sərtləşmişdi. Yaxşı. Bütün mənfi vərdişləri, qumar oynaması, içki içməsi, o biri, bu biri, narkotik qəbul etməsini dilinə gətirə bilmədi. Birləşsinlər. Amma axı bunlar adama halal nişanlısından, o nişanlısından ki, onu özü bəyənib, seçib, necə uzaqlaşdıra bilər? Nazlı hətta Cəlilin aşiq olduğunu, yolunda dayanıb qızın universitetə gedib gəlməsini gözlədiyini Universiteti qızı izlədiyini də danışmışdı axı. Çürksətürdü. Bir neçə gündə oğlu barədə bir ürəyəçən söhbət eşidə bilməmişdi. Çox üzülürdü. Çox ağır idi bununla razlaşmaq. Bəlkə günah hər halda Zümrüddə olmuşdu. Nədənsə düz gəlməmişlər bəlkə. Bəlkə Zümrüd Cəlilə acılamışdı, incitmişdi, xətrinə dəymişdi. Bəlkə Cəlil onu başqası ilə görmüşdü. Bəlkə. Özü də bildi ki, düz təxmin eləmir. Necə yəni Cəril qızı başqası ilə görmüşdü. İsmail kimi bir kişinin nişanlı qızını başqasıyla dilinə daşlar. Qız sağollaşıb getmişdi. O da skamiyadan durdu. Qarşı binadakı mənzillərin eyvanına göz atdı. Nazlanı eyvanda gördü. Baxışları toqquşdu. Cərd baxışlarını yayındırdı. Nazlanın baxışları çürəyini yandıra-yandıra iti addımlarla həyətdən vurulub çıxdı. Küçəyə adladı. Ürəyi yaman sıxılırdı piyada sahilə tərəf düşməyə başladı bir az dəniz havası alsı idi həçmən toxtayacağını zənn etdi bu küçəni niyə belə dar eləyiblər gedən gələnlə gələn gedənlə toqquşur gəh sağa çəkilirsən qarşısındakına yol verirsən gəh sağa çəkilirsən bir dəfəsində qarşısındakı qadınla lahap gülməli vəziyyətə düşdülər öncə hər ikisi eyni istiqamətə bunun soluna çəkildilər sonra hər ikisi yenidən eyni istiqamətə bunun sağına çəkildilər Üçüncü dəfə yenidən eyni istiqamətə çəkilmək məqamı yetişəndə qadın daha ağıllı qərar qəbil etdi. Yerindən tərpənmədi. O isə sağa çəkilib yoluna davam etdi. Maşınlar qıcıltı ilə ötürdü. İşiqvorda dayanan maşınların bəzilərindən şaqraq gülüş, bəzilərindən yüksək musiqi səsi gəlirdi. Cəlil ilk olaraq Nazlıdan ötürü. Onu çörək almaq üçün evdən çıxmışdı. Nazlı müqəssir idisə, uff demədən onu öz əlləri ilə boğardı. Amma iş ondadı ki, Dəli çulay mağazasına gedəndə yaxud qaydanda qəzaya düşməmişdi axı. Ona müstəntiq Aslanov zəng eləmiş. Polis bölməsinə çağırmışdı. Müstəntiqi məhv edərdi. Paqonlarını söktürərdi. Sistemdən qovturardı. Oğlunu sıxma-boğmaya saldığı üçün dünyasını qara gətirərdi onun. Amma oğlu onun da yanında getməmişdi. Oğlunu pis yola çəkən, bəlkə də nəşiyə, qumara öyrədən o çibri çöpünə oxşayan gədəni parça-parça edərdi. O alçaq gedə Cəlilə zəng eləmiş. Dörd parmaqdı nəz bildi. Onun pulunu istədiyini söyləyib, yazıq uşağı qorxutmuşdu. Sonra da o alçaq dörd parmaq özü zəng edib, Cəlilə hədə qorxu gəlmiş. Tavan qoymuşdu. Bəlkə də getdiyi o yolda Cəlilin qəza törətməsi səbəbi məhz omurdar dörd parmağın zəngi olmuşdu. Fikri yolda yox. Bu zəngdə olduğundan törətmişdi bəlkə oğlu qəzanı. O dörd parmağı yer üzündən silərdi. Özü oyana, nəslini yox edərdi amma hər halda ən vacib zəngin müəllifini tapmamış, heç bir son hökmə vermək mümkün değildi. Saat 9:47-dəki o zəng kimdən idisə, bax həmin zəng Cəlilini Şıxov istiqamətində sürükləmişdi. O zəng xoşməramlılıq idisə, Cəlilin səfəri özündə heç bir qorxu, həyəcan, nifrət, qisas daşımırdısa, onda deməli Cəlilin qəza törətməsinin səbəbcarı 4 barmaq idi. Yox, əgər o zəng pisməramlılıq idisə, Demək oğlunun qatili həmin o zəngin müəllif idi. Yeraltı keçiddən keçib sahil kənarına çıxdı. Bir qədər gəzinib düz dəniz sahilinə keçdi. Lay betonların böyürüncə addımlayıb dənizin mazot qoxusunu ciərlərinə çəkdi. Nədənsə uzaq illərdə qalan tələbəliyi yadına düşdü. Qrup yoldaşları ilə tez-tez dərsləri boş olanda buraya gələrdilər. Asil hər fürsətdən yararlanırdı ki, onunla yanaşı qoşa olsun. Qəşəng qız idi Asil. Bəstəboy. Azacıq ətli. Əsmər Aysel onu sevirdi. Bütün qəlbi ilə sevirdi. Necə odla baxışları, titrək, ecaşkər səsi var idi. Ağaq bax, pambər parmaqlarını onun əlində toxunduranda ürəyi necə uçunurdu. Bir canı değildi o qıza. Bəlkə o vaxt Aysel ilə ailə həyatı qursaydı, heç vaxt bu cür bədbəxtliklərə tuş gəlməyəcəkdi. Hava qaralırdı. Adamların sayı get-getə azalırdı. Xeyirə getdi. Bir də gördü, paraşüt qülləsinə qədər gəlib çıxdı. Poğazı qırılmışdı. Köçüklər bir şişə qazsız su alıb başına çəkdi. Gözü göydəki ulduzlara sataşdı. Ani olaraq təəssüf içində düşündü ki, gənc insanların şər işləri görməklə ulduzları küstülmələri barədəki rəvayəti Cəlilə eynən yenidətməliyində danışdığı kimi, gəncliyində də tanış idi. Dönə-dönə tanış idi. Cəlil də onda çox yəqin ki, nə qumar oynayardı, nə narkotik maddə qəbul edərdi, nə də lətətuzluqla məşğul olardı. Nə də halal nişanını açaldardı. Limanlar ilç başıda sakit olur. Amma həmişə bu sakitliyin içində bir tufan ehtimalı gizlənir. 14-cü hissə. Qızıl sir. İyulun 18-i. Sabahcəlilinin rəhmətə getməsinin bir həftəsi tamam olur. Sabah gəlib gedənləri olacaqdı. Gərəkdi ki, mütləq evinə qaçsın. Çörək qurusunu qırıqlayıb göyərtçinləri atırdı. Onlar da dənliyirdi. Durub bağlarından 100 metr aralıdakı kiçik marketdən ərzaq almışdı. Bir tava sosiska qızardıb üstünə yumurta vurmuşdu. Yarım çömbə çörəklə və 2 stəkan tünd şirin çayla səhər naharını eləmişdi. Günəş artıq qızmar şəfəqlərini ətrafa pərçinliyərək hökmranlığı ələ keçirmişdi. Talvarın altında belə nəfəs almaq çətin idi. Qardaşı zəng çaldı. İlk kəlməsindəncə onu heyrətləndirdi. Dedi ki, 3856 nömrəli telefonun yiyəsi 80 yaşlı qoca bir kişidir. Daimi qeydiyyatı da yoxdur. Bir sözdə, bormuşdur. Telefonu özünə lazım olanda açıb işlədir. Lazım olmayanda isə qapadır. Odur ki, onu tapaq məşkil məsələdir. Qulaqlarına inanmadı. Necə yəni bormuşdur? Bu günə kimi ona elə gəlirdi ki, bütün sualların cavabını məs bu nömrənin yiyəsi gizlədir. Amma indi qardaşı görbür, nələ söyləmişdi. Demək, evsiz, eşiksiz 80 yaşlı qoca kişi. Bu ən ağla gəlməyən variant idi axı. Qardaşı Məsləd gördü ki, hər ikisi fasiləsiz olaraq həmin nömrəni yıxsın. Nömrənin məşğul olduğunu görəcək, mütləq danışığın bitməsini gözləyib, qocaya zəng vurmaq lazımdı. Həmin vədadə qoca zəngə keçilib, telefon açacaq. Planları tam dağılmışdı. 80 yaşlı pomuş onun oğlunu bir zənglə qəfildən hansısa rayona necə yollaya bilərdi axı? Bu mümkünsüz idi az keçmiş beyniniz xam fikirlər onu yeni bir məcraya yönətdi olsun ki o qoca kiminsə sözlərini çatdırmışdı cəlilə 100% bu belə idi qoca pomuşlar cəlilənin nə əlaqəsi ola bilərdi axı heç bir sadəcə o qoca köpek hansısa alçağın oğlunun qanna susamış qatilin əl altısı kimi cəlilə zəng vurmuş ona o alçağın mesajını çatdırmışdı cəlil də məcbur olub evə çərəy alıb vermək müstəntiqin yanına getmək Zemfira xanımın ad günündə iştirak etmək əvəzinə o ölüm marşrutuna çıxmışdı. Beyindəki qatillər siyasətinə bu 7-ci addı düşmüşdü. Qoca pomuş. Fasiləsiz olaraq nömrəni yığdı. Telefonu götürmürdülər. Bəlkə Mərdana zəng vursun, ondan kömək istəsin. Mərdan sistem işçisi idi. Nüfuzu filana da qədərincə idi. Mütləq o qoca çəftarı ələ keçirməyə köməklik göstərərdi. Üstəlik o dörd barmaq çöpəyi də cəzalandırmaq Gəncləri bədbəxtliyə sürükleyen həmin o şər yuvası olan obyekti də dağıtdırmaq lazım idi. Bu barədə də Mərdanla danışması vacib idi. Ürəyində kəskin ağrı vardı. 2 stəkan çay içsə belə dili ağzı qurumuşdu. İçəri keçib 5 litrlik plastik qabdakı suyu başına çəkdi. Su çənəsindən damcılayıb köynəyinin yaxasını yaş elədi. Həm də ləzzətli bir sərinlik hiss elədi. Zəng gəldi telefonuna. Götürdü. Nail təkidlə ondan evə gəlməsini xahiş edirdi. Dedi sabah 7-dir. Qəbr üstünə gedilməli. Gələcəm, arxayın ol. Telefonunu masanın üstünə yenicə qoymuşdu ki, bu dəfə Aitən zəng elədi. Hal-əhval tutdu. Dedi günortaya mama gəldən 3 bacı dolması gətirəcəm. Qurban sənin. Gəl səni yedirdim. İş tatsızlığını, vacib işləri olması bəhanə gətirib bir tər Aitəndən qurtuldu. Elə belə hamı şərtləşib. Ardınca Nazlı zəng elədi. Telefonu açmadı. Nazlı bir də zəng elədi. Sonra zəngi kəsildi. Yaxın həyətə gəlib evinə girmədiyinin səbəbini soruşacaqdı ondan. Qəlibədir. Bir vaxtlar sürətlə yaxınlaşdığın adamdan, gün gəlir, eyni sürətlə uzaqlaşırsan. Elə bil bir-birinə çırpılmış iki daşdır. Öncə bir-birlərinə doğru səmət götürürlər. Doqquşandan sonra hərəsi bir səmətə yönəlir. Bu dəfə köməkçi zəng elədi. Sənədləri imzalamaq üçün sabah gətirəcəyini Auditor şirkəti olaraq Kəsbiyan Audit Company şirkəti ilə müqavilə bağlamağın daha müsbət nəticə verəcəyini bildirdi. Həmin bu şirkət ilin ən yaxşı audit şirkəti seçilmişdi. Ona cavab vermək tam mümkündü. Bir gün saat 12-də sayta müsahibə vermək üçün Xətai metrosu tərəfdəki ofisə gələcəklərini bildirdi. İstilap can alırdı. İçəri keçib yenidən su içdi. Ürəyi atlandı. Kəş indi Bodrumda olaydı. Bu bədbəxtlik gəlməyə idi. Cimeydə otumdur Əgey dənizində sərinlənərdi. Ya da hovuzda o baş bu başa ardıcıl 3-4 dəfə üzəy idi. Yadalaq hotel eyvanındakı həsir oturacaqda oturaydı. Sərin mehvura vura mineral suyuna çaydı. Sonra öz-özünə etiraf elədi ki, indi bodrumda necə ola bilərdi ki? Hesabla dünən qayıtmalı idi bacıya. Telefonu götürüb yenə bir müddət ardıcıl 38 56 nömrəsini yığdı. Nömrə bağlı idi. Bəzən xoşbəxtlik insanın əlində olur. O həm cisman, həm ruh həm bürüyür. Ona oxşuyur, əzizliyir. Amma insan bunu duymur. Xoşbəxtliyi hiss eləmir. Xoşal olmaq, rahatlanmaq, xumarlanmaq əvəzinə yeni-yeni nəslələr axtarır. Hansı ölçüdə, hansı rəngdə olduğundan bir xəbər halda mifik xoşbəxtliyin axtarışını davam etdirir. Bir də, bir də nömrəli yıxdı. Əzilmiş, qat kəsmiş vələyi gözünün önündə tutanda Birdən vərəqdəki yecanı işarəsiz qalmış. Saat 10:23. Nömrə 2787 yazısına göz sataşdı. İşə bax. Zəngin vurulma vaxtının hadisələrin axarına heç bir təsir göstərməyəcəyi əminliyi ilə hələ bir dəfə də olsun bu nömrəni yığmamışdı. Amma axı bütün tamlar hissəciklərdən yaranır. Böyük işlərdə ən xırdalıqlar belə əhəmiyyət daşıyır bəzən. Cəld nömrəni yığdı. Xəttin obri başından məlahətli qadın səsi eşidildi. Bəli, Kimdir ansan? Sizə kim lazımdır? Məncəlinin atasıyam. Alo, alo. Bəli, buyurun. Hissədirdi ki, qadın duruxub. Məncəlinin atasıyam. Siz Cəlilin kimisiniz? Öldürücü dərəcədə maraqlı idi. Kim ola bilərdi bu xanım? Xəttin obri başından xışıldadı. Uşaq səsləri eşidildi. Skoutun narahatlıqla, təşvişlə dolu uzanması, onun növbəti dəfə sualı təkrarlaması kəsdilə. Siz Cəlilin kimisiniz? Qadın səsi tutula-tutula suala cavablandırmağa çalışdı, amma daha çox öz təşvişini dilə gətirdi. Mən bilirdim, əvvəl-axır bu məsələyə müdaxilə edəcəksiz. Cəlil mənə sizin baramızda danışıb, vəzifəli şəxs olduğunuzu, ziyaalı olduğunuzu deyib. 6 gündə o mənə zəng eləmir. Məni itirib axtarmır. Telefonu söndürülüdür. İraq olsun. Başına nəsə iş gəldiyini düşünürdüm. Amma demək, siz bizim münasibətimizdən xəbər tutmursunuz. Münasibətimizə qadağa qoydunuzsaz. Bir buçatmır də elə. Demək hər halda oğlunun kənarda sevgilisi varmış. Xiyasıx nişansızı. Bu nə idi belə? Zərbəd alanca zərbə gəlirdi. O qədər məyus idi ki, qadının sözünü kəsməyə çalışdı. Bir dəqiqə. Amma qadın asan təslim olana oxşamırdı. Sizi and verirəm o bir olan Allah'a. Aramıza girməyin. Ziyalısız, vəzifəlisiz. Bəlkə özünüz daha çoxsa sevimisiz. Sevginin nə olduğunu bilirsiniz. Biz bir-birimizi sevirik. Ayırmayın bizi. Qurban olum sizə. Bir dəqiqə imkan verin. Mən hər gün sirrimizin faş olacağını, münasibətlərimizdən üçüncü bir şəxsin xəbər tutacağını gözləmişdim bu günlərdə. Öz aramızda Cəlillə mən münasibətimizi qızıl sir adlandırmışıq. Bu sirri öləncəl heç kəsə açmayacağımıza söz vermişik. Necə olub xəbər tutmusunuz bilmirəm. Amma nə olar? Ayırmayın bizi. Demək oğlunun qızıl sirri buymuş. Ayxanım, imkan verin sözümü deyim. Bəli, mən Cəlildən 3 yaş böyüyəm. Bəli, mənim 5 yaşında övladım var. Ancaq mən Cəlildən axı heç nə istəmirəm. Onun azadlığını əlindən almıram. Cəlil özü belə qərar verib. Ailə də quracaq. Sizin üçün dünyaya nəvə də gətirəcək. Bizim münasibətlər sonadək gizli qalacaq. Bizim qızıl sirrimiz heç kəsə açıq olmayacaq. Düzə heç ağlama gəlməzdiki. Cəlil bu sirri sizə açıb elər. Necə oldu bu? Siz Allah, necə oldu bu? Nihayet qadın susdu. Qadının susması yaranan sükut təlvərə qommuş sərçələrin cikiltisi ilə qadının yanındakı uşağın nəsə deməsi ilə pozuldu. Sonra yenə davam etdi. Dağlaydı niyə? Özündən 3 yaş böyük, yan uşaqlı qadın. Bir bu əski idi. Səsi çıxmadı nəsə demək istəyəndə. Səsini xeyli arıtdı. Axırda bir tər qəhərlə dedi ki: "Bəs cəlil ölüb." Xəttin o üzündəki qadın yenə danışmağa başladı tanışlıqlarından danışdı. Demək sənmiş ilk dəfə o uşağını bağçaya aparanda yol keçərkən Cəlil onu görübmiş. Görüb valeh olubmuş. O qədər valeh olubmuş ki, ertəsi gün həmin vaxt yenidən oradan keçibmiş ki, qadını yenidən görsün. Növbəti dəfə Cəlil bağçanın giriş qapısı ağzında dayanıb qadınla tanışlığa cəhd eləmişdi. Bu alınmayanda onun ardınca düşüb evinin ünvanını öyrənmiş. Tinlərində qarşısını kəsmişdi. Qadın hıçqırdı. Dedi bizi ayırmaq üçün yalandan Cəlilin öldüyünü deyirsiz. Allahdan qorxun. Ayırmayın bizi. Dedi birinci evliliyim bir səhv idi. Əzabını çəkə-çəkə yaşayırdım. İkinci səhv mənim həyatımı bitirəcək. Demək sənmiş qadın 6 il əvvəl valideynlərinin təkidilə istəmədiyi şəxslə ailə həyatı qurmuş. Ancaq yaşaya bilməyiblərmiş birlikdə. İşləməyən, ata-ana hesabına yaşayan Üstəlik, bir fərli görünüşü də olmayan o şəxsin işi gücü, bunu qısqanmaq, güdümək, telefonunu yoxlamaq imiş. Hətta məhəllədə onlara aid söz də çıxarıblarmış ki, məşədə əzgilin ən yaxşısı çaqqal çukala qismət olar. Qadın ağlıya ağlıya söyləyirdi ki, Cəlil onun hər şey idi. O ilk növbə sevgini, bağlanmağı, aşiq olmağı, mum tək əriməyi Cəlillə rastlaşandan sonra görüb. O Cəlillə nəfəs alırmış səndəmə. Hətta Cəlil nişanını qaytaracağını O onunla birgə yaşayacağını qərarlaşdıranda belə bunu qəbul etməmiş. O cür nüfuzlu valideynlərin ağıllı çamaldı. Ali təhsilli oğullarının özündən 3 yaş böyük. Yəni uşaqlı bir gəlinlə ailə həyatı qurmasının mümkünsüz olduğunu bəyan etmişdi. Qadın yalvarırdı, həncirürdü. "Gidə nə olar? Ayırmayın bizi. Deyirdim, cəlisiz yaşaya bilmərəm." İsti bir qədər də artmışdı. Daha quşlar da susmuş, özlərini hardasa çölgəyə vermişdilər. Həmin gün iyulun 12-də səhər-səhər qadın Cəlilə zəng edibmiş. Uşağın məktəb məsələsini çözməyi ondan xahiş edibmiş. Sentyabrdan uşağı məktəbə qoymaq istəyirdi. Noyabrda 6 yaşı olasıymış. Qərarə gec gəlmişdi. Məktəblərə qəbul vaxtını artıq ötürmüşdü. Odur ki, Cəlilin köməyi olmadan bu işi həyata keçirə bilməyəcəkdi. Cəlil də söz veribmiş ki, köməyimi əsirgəmərəm. Atamla danışaram. Deyirəm bir tanışımın bacısı uşağını məktəbə düzəltmək lazımdır. Təllə tarix. Qadın zəng eləyəndə Cəlil sükan arxasında imiş. Mikrofonla danışıblarmış. Cəlil deyibmiş ki: "Əlimdə vacib bir işim var. Onu həll eləyim, sabah gəlib sənə deyəcəm." Səhərci gün Cəlil'dən bir xəbər çıxmayınca qadın zəng edib onun telefonunun bağlı olduğunu görmüş. Bəlk narahat olmuşdu. Növbəti günlərdə Cəlil'dən nə xəbər gəldiyini, nə də telefonun açıldığını görcək lap dəli olmuşdu. Cəlilin nə ev ünvanını Nə dost tanışını tanımadığı üçün ümumi tanışlarının olmaması səbəbindən heç yerdən onun barəsində xəbər tuta bilməmiş. Bütün bu günləri canlı məyit kimi yaşamışdı. Qadın yalvarırdı ki, Allahı acıq gedər. Onlar ayırmasınlar. İçində qadına arada bir mərhəmət hissəsi oyanır. Oğlunu torasalan. Onun nişanlısından ayıran bu əfi ilana olan nifrəti örtürdü. Amma tam olaraq bilmirdi ki, bu qadını oğlunun ölümünə baiskər olanlardan biri məadlandırsın yoxsa oğlunu dünyaya bağlayandır ona həyat eşqə gətirən biri mi hesab eləsən düz 1 saat 20 dəqiqə danışmışdılar nəhayət cəlil ölüb kəlməsini yenidən təkrarladı həmin gün səninlə danışandan bir qədər sonra qəzaya çıxıb ölüb sabah 7-sidir məzarı da yasamal qəbristanlığındadır inanmırsansasa özün gəlib şahid ola bilərsən bu sözləri bir nəfəsə dedi Həqiqətən Obruzündəki dəhşətli çığırtdanı eşidəndə hiss etdi ki, tükləri pispis oldu. Əlaqəni kəsdilər. Bir neçə dəqiqədən sonra qadın onu yığdı. Amma hənkürdüyə ara verib bir şey soruşa bilmədi. Sonra bir dəfə də bu təkrarlandı. Sonra da qadından zəng gəlmədi. Günəş yerini dəyişmişdi. Onun oturduğu yerə günəş şüaları artıq birbaşa düşürdü. Tərçindiyi idi. Kürəyi ilə aşağı tər damcılarını sürüşürdü. Uzaqlardan musiqi sədaları eşidilirdi. Nə isə, aramağısı idi. Belə mahnıları bəsit sözlərindən və eyni tip oxşar qəssələrindən seçə bilirdi. Səs gah yaxınlaşır, gürlaşır, gah da uzaqlaşırdı. Ay sevgilim, gəl sevgilim. Bilirsən ki, səni sevirəm. Sağlamkən xəstə etdin. İndi niyə mənə gülürsən? Kəş səni görməyəydim. Bu cür nə sevməyəydim. Səminə söz deyəndə lal olub dinmiyəy idi. Cəmanə vəfasız olarmış. Sevən sevdiyindən doyarmış. Yerindən durub çəlik keçmək, kondisionerin altına uzanmaq istəyirdi. Ancaq nə illah eləyirdisə yerindən dura bilmirdi. Sanki stulamaqlamışdılar, yaqışdırmışlar onu. Nə qədər vaxt keçdi. Heç bir sakitləşmir, toxtaqlıq tapa bilmirdi. Hey var gələ deyir, su içir, təmizilirdi. Bayaqçı arabağının zamanə vəfasız olarmış sözləri də pərçimlənmişdi yaddaşına. Cərilin görüşdüyü qadının söylədikləridir. Altı il əvvəl valideynlərimin təhriki ilə istəmədiyim şəxslə ailə həyatı qurdum. Ancaq yaşaya bilmədik birlikdə. Heç yerdə işləməyən, ata-ana hesabına yaşayan, üstəlik bir fərli görkəmi, yaraşığı da olmayan ağlin işi gücü məni manyakcasına qısqanmaq, güdmək, telefonumu yoxlamaq idi. Heç kəs mənə ona yaraşdırmırdı. Hətta məhəllədə bizə aid söz də çıxarmışdılar ki, meşədə əzgilərin ən yaxşısı çaqqalçıqqalı qismət olar. Ağlına gələn fikirdən diqqət aldı. Bəlkə keçmiş arvadının manyakçılığına qısqanan həmin o çaqqalçıqqal öldürmüşdür oğlunu. Dərhal qatillər siyəsində son əlavə olunmuş qoca bomjadını çaqqalçıqqal adı əvəz etdi. Qadından zəng vürüb ünvanını öyrənməsi və onun elə beş küçələrində binalarından 4-5 bina sonrakı binada olan mənzinə yollanması bir al çəkdi. Qadını görən kimi yaxın tanışı, hər gün gördüyü bir kimi baxışlarını ona zəlləyib şıq keçirdi. Dərhalda anladı ki, yox. Qadını heç yerdə görməyib. Tanış değildilər. Sadəcə qadın Cəlil'in otağındakı posterdəki top modelin bir-bir bənzəri idi. Nə qədər yaddaşını qurdaladısa, top modelin adını xatırlaya bilmədi. Bir otağlıq xudmanı mənzili idi. Əvvəllər iki otağlı mənzilləri var imiş Montendə. Ayrılanda iki bir otaqlı ilə dəyişmişdilər. Qadın zülüm zülüm haqlayırdı, qəh oğlunu qucaqlayır, qəh masanın üstündəki qab qacağın yerini əsəbi halda dəyişirdi. Vizajist imiş. Binalarının alt qatındakı qadın salonunda işləyirmiş. Cəlildən heç bir maddi təminat götürmülmüş. Hətta Cəlil nəsa bir köməklik təklif edəndə əsəbləşər. Güllərlə üzünə baxmazmış. Onun üçün sevgi hissinə heç bir maddiyat asıllığı kölgə sala bilməzdi. Onun üçün sevgi ən ali Ən müqəddəs bir hiss imiş. Qadın ağlıyırdı, həncirirdi. Sonra biraz yavaşlayır, hıçqırırdı. Sonra yenidən həncirirdi. Cənildə hər şeyini tapmışdı. Gəril onun pulçulan taleyinin yecanı işıqlı tərəfi imiş. Uşaq təəccüblə anasına baxıb-baxıb düzə bilmədi. Ona qoşulub ağlamağa başladı. Topuş şirin uşaq idi. Çox iri gözləri var idi. Qadın çox gözəl idi. Özü də solmayan şöx bir gözəllik idi bu. Elə içdən, elə səmimi ağlıyırdı, hətta ağlamaq da ona yaraşırdı. Cəlilinin nə ələ zövqi var imiş. Bəlkə də Bakının ən gözəl xanımını ələ keçirmiş. Qadına tamaşa edir, uşağa baxır. Ev əşyalarına göz gəzdirirdi. Bir küncdə stol-stul var idi. İndi onlar oturmuşdular. Stol-stulun yanında divara söykədirilmiş kiçik servant var idi. Üstündən divara varılmış plazma televizor. Digər tərəfdə qatlama çarpayı və uşaq çarpaısı. Bir də kiçik paltar şkafı. Paltar şkafının yanından divardan göylü sarılı zolaqlı futbol maykası asılmışdı. Haçandan haçana şübhə şəklində içini didib dağdan suallara cavab axtarmaq üçün onlara qadına ünvanladı. Keçmiş həyat yoldaşınızla əlaqəniz var? Hal-hazırda yoxdur. 2 ildir Allah vurmuş çıxıb Rusiyaya gedib. Amma ona kimi həftədə bir dəfə gəlib uşaqla görüşürdü. Sizcə o Cəlil ilə görüşməyinizdən xəbər tuta bilərdi? Hardan? Necə? Bizim görüşməyimizi Samuşdan başqa əlinə uşağın başına çəkdi. Heç kəs bilmirdi. Heç mənim valideynlərim də bilmirdi. Cərilin başına bu iş gəlməsəydi, yenidən açırdı. Heç siz də bilməyəcəydiz. Cəril ölməsəydi sözlərini dilinə gətirə bilmədi. Qadın belədir. Sevdiyi cisman ölsə belə, mənə heç vaxt ölmür. Ona görə də onun ölümünü heç vaxt qəbul edə bilmir. Dəqiqdir bu. Axı deyirsiz, o manyakçasına qısqanır da sizi gəlçi güdüb Cəlil ilə görüşdüyünüzü bilib, necə güdüb. Dedim axı, 2 ildə o burda yoxdur, Rusiyadadır. Adam tuta bilərdi ən azından. Adam tutmaq, hansı bula? Cındırından cin hürkürü, Allah vurmuşum. Arada bir iki dəfə dükan bazarda anasını görmüşəm. Ağlayıb şikayətlənib ki, oğlu orada pis gündədir, dilənçi halında. Birdən qadın yenidən coşdu. Demək mənim Cərilim daha həyatda yoxdur, deyib hayqırdı. Dağıl dünya, lənətə gəl dünya. Niyə mənim yeganə ümidgahıma əlimdən aldı? Niyə? Niyə? Qadın qışqırır, hənkürürdü. O da kirmişcə qadına baxırdı. Uşaq gəldi. Onun dizlərini döyəcliyib soruşdu ki, baba, sən niyə gəlib anama ağlatdın? Uşağın başını sığalladı. Bir cavab tapıb deyə bilmədi. Qadın vannotağına keçəndə çox güman ki, toxtamaq üçün üzgəsinə yürüdü. Uşağın növbəti sualı gəldi. Baba, adamlar niyə ölürlər? Durub xeyli fikirləşdi. Amma heç də 5 yaşlı uşaq üçün uyğun olmayan bir cavab verdi. Çünki acəllər içətir, ölürlər. Uşaq gözlərini döyüdü. Bir şey anlamadığı bəlli oldu. Uşağın növbətə sualının, "Baba, bəs quşlar da ölürlər?" cavablandırılmasına otağa qayıdan anası imkan verməyərək, üstünə tәпindi ki, "Bəsdir, babanı yorma." Qadın baba sözünü sanki bir vaxtlar reallaşacağını ümidlə gözlədiyi. İndisə, xülyaya qədər əl çatmaz olan bir nisgillə söylədi. Qadına dəhşətli dərəcədə yazığı gəldi həmin an. Görəsən sevgilini də dəfn etmək olar mı? Sevən tərəflərdən biri dəfn edilər ki. Amma yox. Ən ali hiss olan sevgi ölməzdir. Daim yaşayır. Bu qadın necə sevirmiş onun Cəlilini? Söhbətindən belə anlayırdı ki, Cəlil də bu qadını eyni şiddətlə sevirmiş. Nazlı ilə sevgisiz-filansız evlənmişdi. Hər ikisinin valideynləri öz aralarında qərarlaşdırmışdılar bu izdivacı. Ürəyində başqası yox idi deyə. Ailə olan ötəri yarım hissləri nəzərə alınmasa, əsl sevgi dadmamışdı deyə. Etinacsızlıqla valideyn istəyinə hədilmişdi. İndilərdə isə o aitli olan hislərindən sonra bilirdi əsl sevgi nədir. Qadın paltar şkafının yanından asılmış futbol maykasına ehmalca əlini toxunduraraq söylədi ki, bunu Cəlil İstanbuldan gətirib. Cəlil Fərəbaxça fanaatı idi. İstanbulda matça getmişdi. Can ağladıyasan Galatasaray oynayırdı. Alıb ordan gətirmişdi bu formanı. Samışı futbola gətirib ən kiçik qrupa. Deyirdi istəyirəm Samış futbolçu olsun. Uşaq adına eşidəcəklər hal söhbətə qoşuldu. Dedi mən Sarı lacivətliyəm. Sonra adları bir-gəlibə şirin-şirin tələffüz edərək Volkan, Fabiano, Van Persi söylədi. Çox cuman bunlar Fənərbağçanın oyunçularının soyadları idi. Demək Cəlil hər halda futbol azərkeşi imiş. Fənat olduğu klub da Fənərbağçaymış. Oğlunun bu uşağa necə diqqət göstərməsindən, onu hətta aparıb futbola yazdırmasından çox təsirlənmişdi. Oğlunu bu qadını gör necə sevirmiş ki, onun övladına da mehrini salmışdı. Və indi 100% əmin oldu ki, Cəlilə üzərində qırmızı ürək şəkli həkk olunmuş, məni unutma sözləri yazılmış açar qabını seftiyi bu qadın bağışlayıb. Ani olaraq beyninə gələn bu fikir sanki gözünə işıq tezlərinə təpər gətirdi. Bəlkə elə bu uşaq Cəlilin uşağıdır. Cəlt uşaq da Cəlilin cizgilərini axtarmağa başladı. Amma dərhalda başa düşdü ki, nə cizgilər, nə uşağın yaşı, nə sevgilərin sevgi tarixçəsi heçnə onun fikri ilə uyğun gəlmir. Durdu. Ağır-ağır dəhlizə keçdi. Qadın Cəlilin qabrının yerini yerli yataqla öyrəndi. Soruşdu: "Ora mollu aparıb quran oxutdura bilərmi?" Dedi: "Nə olmaz. Yəqin ki olar." və qapıdan çıxıb çıxda qadına Cəlilin də samuş kimi uşaq vaxtı heç suallar yağtırdığını söylədi ağaclar hər yəyə kimi uzana bilirlər quşlar niyə yıxılıb göydən yerə gəlmirlər niyə qızlar qorxaq olurlar bizim maşın bəlkə gedər yoxsa altay gəlir Cəlilin uşaq vaxtı verdiyi sualları təkrarladıqdan sonra hətta yersiz də olsa altayın kim olduğunu da söylədi dedi qapı bir qonşumuz idi altay Cəlilin sinif yoldaşı idi həm də çıxdı mənsildən ayaqlarının sürüyə sürüyə blokdan çıxıb küçəyə addladı qığığacı baxışlarla binaların arxasında görünməz olan öz binaları səməte baxdı görəsən cəlil uşaq vaxtı insanların niyə ölməsi səbəbini də ondan soruşmuşdumu düşündü yəqin soruşmuşdu və o da yəqin bu suala cavabsız qoymuşdu 15-ci hissə səfil qoca üç yedi mərasimini birlikdə vermişdilər deyə bu gün məxsüsi məclis eləmirdilər Heyətdə bir mağar qurmuşlar. Gəlib-gedənlərə çay sifləsi təşkil olunmuşdu. Evə tezdən gəlmişdi. Nazlı ilə kəlmə kəsmədən yuyunmuş, ən başına dəyişib aşağı düşmüşdü. Nail onu qucaqlayıb niyə evə gəlmədiyini soruşmuş. "Bizim səndən başqa kimimiz var?" deyərək səsindəki qəhərlə onu da kövrətmişdi. Yecani olaraq onun çay sifləsinə əlavəsi maskarad karameli aldırması olmuşdu. Nailə demişdi ki, "Süfrəyə həmin karameldən alıb qoyun." Cəlil Ökramerli tox sevirdi. Özü də bunu ucadan nümayişcərana söyləmiş. Ətrafdakıların diqqətini cəlb edərək oğlu barədə bilikli olmasını sanki gözə soxmaq istəmişdi. Qardaşına 3856 nömrəsinin sahibi ilə bağlı xeyli sorğu sual tutmuş. Həmin adamı tapa bilmədiyi üçün xeyli danlamışdı. Qardaşı da söz vermişdi ki, Nəsimi polis idarəsindəki tanışı onu arxayin edib. Bu gün mütləq həmin şəxsi tapıb onlara təhvil verəcəklər. Qəbər üstünə gedib qayıdandan sonra köməkçisi qovluğunda bir qalaq sənəd gətirərək mağaranın içindəcə sənədləri imzalatmış. İşdəki yeniliklər barədə xeyir danışıb getmişdi. Həyat. Buymuşsan sən. İçində nə qədər məna, nə qədər gözəllik, rəng, nə qədər gözlənti olduğu halda, biz bütün sevinclə dolduğun, qəhqəhələrə büründüyün halda, birdən-birə necə də dəyişə bilərmişsən. Maskanı çıxara bilərmişsən sə. Dərtlə dolu mənasızlıqdan ibarət əsl simanı ortaya qoya bilərmişsən. Qayınatası, qudası, əmə oğlanları, dayı oğlanları, bibi oğlanları, iş yoldaşları. Mailməllim. Nə yaxşı. Yox, o deyilmiş. Sadəcə oxşarı imiş. Qonşuları. Nailin iş yoldaşları. Həmin oğlan, Cəlilin dostu. Daha doğrusu əvvəlki dostu o çivri çöpü peydə olana kimi cəlillə dostluq edən kəs adı nə idi gərək ki rüfət mollaların fatihələri avazla quran oxuması məcməilərdə içəri çay daşınması həyətdəki iri samavarın dolub boşalması arada qardaşıyla nailin danışığını eşitdi qəbir üstünə gedəndə özünü yerə çırpıb üz gözünü cıraraq saçını yolaraq ağlayan gənc qadınlar aslaşmışdılar qadının kim ola bilməsini təxmin etməyə çalışırdılar Bildi ki, təxmin edə bilməyəcəklər. Oğlunun qızıl sirrinin nə olduğunu dəkcə o üzü bilirdi. Bu səhər qəbristanlıqda cəlilin gələn fillərə, qızıl güllərə bürüyəndə düşünmüşdü ki, görən güllər özləri duyurlar mı? Onları toy üçün istifadə edirlər, yeva üçün. İndi də süfrədəki çaya, qəndə, konfetə, limona, şorqoğalna, badamburaya nəzər yetirirdi. Düşünürdü ki, güllər kimi bu təamlar da həm toy üçün istifadə edilir. Həm Vaycı, dəqiqə halvanın işasantdı. O, dəqiq olaraq vay məclisi üçündü. Sürücüsü soruşurdu. Sabah gəlinmi? İşə gedəcəksinizmi? Dedi, hələ bilmirəm. Özüm sənə xəbər edərəm. Nail soruşurdu. Başdaşının pulunun yarısını əvvəlcədən istəmişdilər. Yarısını qoyandan sonra istəyəcəklərini deyirdilər. Amma indi hamısını tələb eliyirdilər. Verəyimi? Dedi, nə fərqi var? Verin getsin. Bir çə üstündə durun. 40-a kimi çatdırsınlar. Qayınatası soruşurdu, ayıq ol, bu boyda dərdi fələk niyə bizə verdi? Nəydi günahımız? Bir söz tapıb kişiyə deyə bilmədi. Nail deyirdi, vaxt eləsən səninlə söhbət edərdim. Ehtiyacım var səninlə danışmağa. Fikri zikri 38 56 nömrəli telefonu işlədən 80 yaşlı pomcun yanında idi. Məqamdaşan kimi nömrəni yığırdı. Qardaşına bəlkə bu nömrə yerlidir, bilə işləmir, sualı ilə darıxdlığını bildirmişdi. Amma qardaşı nömrənin aktiv olduğunu. Dünəndən bəri 2 dəfə qocanın kiminləsə danışaraq nömrənin məşğul etdiyinin şahidi olduğunu söyləmişdi. Birçə oğlunun ölüm sirrini öyrənəydi. Birçə oğlunun qatilini tapa biləydi. Nəhayət saat 4 radələrində qardaşı gəldi ki, həmin kişi Nəsimi bazarının qarşısında məskunlaşır. Gəlib-gedənlərdən iyanə almaqla dolanır. Oralarda da yatır. İlahi. Oğlunun belə birisi ilə nə işi ola bilərdi axı? 100%. Burada o düşündüyü versiyaya işləmişdi. Kimsə 5.10 manat verib qocanı təhrif etmişdi ki, cəlilə zəng eləsin. Yazı uşağa həmin ölüm maşrutuna sürükləsin. Qoca həmin adama ələ verərdi mi? Verməyib nə edəcəkdi ki? Ya pulun, ya da hədəq olsunun hesabına mütləq oğlunun qatilinin kim olduğunu öyrənməli idi. Qardaşı təkid etsə də, onu özü ilə aparmadı. Sürücünü çağırıb Nəsimi bazarına sürməyə təbşirdi. Yenə də bu yol doğrudan da bu şam ağacları möcüzəsini tanır nə gözəl yaratmışdı. Eyni hündürlükdə, eyni qalınlıqda, ara məsafələri də eyni. Hətta yarpaq düzülüşləri də demək olar ki eyni. Sürücü yenə bu 500 metrlik məsafədə maşını çox yavaş sürdü. O da şüşəni salıb ciyərlərsin nəfəs aldı.